yayım ettim. Bir yayım ettim ve dedim ki, bir aparıcı var, TV'lerden birinin aparıcısı kadındı. Yaşlıdır, cavan değil, genç değil. Hamının dedim, sosyal problemini güheldir, rayonlardan, oradan, buradan insanları davet edir. Gəlin, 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 sizə kömək edəcəm, sizin problemlərinizi həll edəcəm. Problem deyəndə ki, sosyal problemlər, yəni ailə zəminində baş vermiş hadisələrlə bağlı gəlini, qaynananı, qaynatanı, həyat yoldaşını, nə bilim, kimləri davet edir ki, bunları həll edəcək də. Mən bunu dedim belə, dedim ki, bu adamın özünü... O qədər problemi var ki, başdan ayağa problemdir. Amma dəvət etdiyi qadınlara əxlaqsız deyir, pozğun deyir, sən sübut olunmusan, əxlaqsızsan, sən tərbiyəsizsən, sən nə bilim, hansısa kişilə görüşürsən və dedim ki, özü otellərdə yatır. Evli kişilə, arvadı, uşağı olan kişi və kişilərlə otellərdə yatır. Bəli, otellərdə yatır. Amma gəlin verilişdə əxlaqla danışır. İndi hamı mənə yazır, Sarı xanım onun adını yaz. Sən çox qorxaqsan, çox qorxursan, çox qorxaqsan, o adamın adını yaz. 100 dənə ad yazırlar ora. Əzizlərim, mən qorxmuram. Mən niyə qorxuram? Sadəcə olaraq sizə deyirəm ki, sizin üst tutduğunuz TV-lərdə məhz belə qadın aparıcılar var. Hələ kişiləri demirəm. Bəli, əxlaqsızdır. Əxlaqsızdılar bəziləri. Bəli. Oteldə yatır. Gedirlər rayona, kişilə oteldə yatır. Bakının özündə kişilə oteldə yatır. Oğlanları, oğlu var, nə bilim, anası var, kimi. Heç kimi saymır. Bu adam, belə adama nə deyirlər? Ər onun böyük oğlanları varsa, evladları varsa, anası varsa, qohumu varsa, şəcərəsi varsa, o bir evli kişilə otellərdə yatırsa, bu qadına nə ad vermək olar? Bu aparıcıya, əxlaqsız. Düzdür, Hamidi Sara xanım qorxdu. Adın demədi, xeyr, qorxmuram. Mən bilirəm və sizə deyirəm ki, hörmətli problemi olan qaynanasına, qaynatasına, ərinə, arvadına, baldızına problemləri olanlar problemlinizi öz ailənizdə özünüz həll edin. Üz tutmayın TV-lərə. Bəzi aparıcılar pozğundur. Əxlaqsızdır. Otellərdə arvadı olan kişiləri aparıb orada yatırlar, kişilə yatırlar otellərdə. Hələ başqa yerlərdə demirəm, hələ oteldə deyirəm. Əzizlərim, mən heç kimdən qorxmuram. Sadəcə olaraq deyirəm ki, öz probleminizi özünüz həll edin. Bölgələrdən, kətlərdən, kəsəklərdən üz tutmuşsuz bura. Ay hörmətli kətdə yaşayanlar, kətçilər. Kətçilər, mən özüm də kətçiyəm. Pis mənada demirəm. Öz probleminizi özünüz həll edin. Probleminizi əxlaqsızlara, pozğunlara, oteldə yatanlara, oteldə ailəsi olan kişilə yatanlara, o kişinin ailəsində dava, qan su yerinə axır. Amma bu qadın o kişilə gəzir, yatır, durur. Amma başqalarına əxlaqdan dərs keçir. Əzizlərim, başa düşdünüz, öz probleminizi özünüz həll edin. Bu pozğunlara öz probleminizi etibar etməyin. Məndən bu qədər. Məhz Sara Səfura Bahadurdan.